Salam, bu günlərim sizin üçün tam 7200 manatlı Alanya tətilinin videosunu paylaşmaq istəyirəm, amma qərarı siz verəcəksiniz. Bu qiymətə burada səyahət etməyə dəyərmi, dəyməzmi deyə? Bütün yaxşı keş şərtlərini deyəcəm. İlk öncə bundan başlamaq istəyirəm ki, yeməkləri çox möhtəşəmdir və limitsizdir. İstədiyiniz qədər, istədiyiniz vaxtda yemək yeya bilərsiniz. Saat 7-dən gecə saat 2-yə qədər istədiyiniz kimi yeməklər yeyirsiniz. İçərinə sizin üçün çox özəl olaraq çəkəcəm, videoda yerləşdirəcəm. Arxa səsdə qoyacağam sizin üçün. Səhər, günorta, axşam və e, ara yeməkləri üçün. Sadəcə burdakı görüntünü sizə göstərəcəm və toplanda neçə restoran, nəyin yaxşı, nəyin pis olduğunu demək istəyirəm. Toplamda 5 restoranları var. Dəniz kənarında, havuz kənarına, yəni kənarında, yəni basenin kənarında, içəridə çölüb, yəni bir çox yerdə var. Eee, bundan da əlavə, əgər milli yeməkləri yemək istəməsənsiz, şünniyyət yerləri və başqa ara yeməkləri var, nages falan tipdə təsdiqləri var. E, pis qış şeylərini nə də gördüm. Əslində bu qiymətə gəlmişkən bizdə normalda, normalda oteldə bəzi şeylər sevmədim. Nə üçün? Çünki əksikdir. E, Məsəl üçün Azərbaycanın hər hansı bir otelə getdiyinizdə və ya başqa bir ölkədə başqa bir otelə getdiyinizdə mütləq içəridə e, diş fırçası, diş pastası, geyinəcəyimiz, e, bir dəfəlik ev üçün e, şəfi deyim, ayaqqabı deyim, nə deyim, bilmirəm. E, bunlar olar və pornos deyirlər, pornolar. Üstən gəlmək hamam qalası olar. Bunlarda o yoxdur, ləğv elidilər pandemiyadan sonra. E, və burada e, biz 10 gün qaldığımız üçün e, bizə istədiyimiz restoranda əlavə olaraq yemək yeyə biləcəyimizi dedilər. Biz adımızı yazdırıb getdik, amma İtalyan restoranı deyə getdik. Ə, türk yeməkləri verdilər və yarımçıq qoydu çıxdıq. Onu bəyənmədim, amma aşağıının yeməkləri çox əladır. Sizincin bu videosunu alaraq indi hissə isə buralardakı gözəl yerləri, dəniz kənarlarını sizin üçün videoya çəkəcəm. Və belə bir şey də var. Dənizləri çox gözəldir, amma suya girdiyin zaman da çox dərindir. Çox təni olmasa baxmıram. Üzdə mümkün de çox tozudur. Göz yaşı deyirik biz ona. Göz yaşı kimi hər təmizdir. Normalda 2 hovuzları var, uşaqlar üçün və böyüklər üçün. Gördüyünüz kimi sürüşkənlər də mövcuddur. Burada göstərdiyim sağ hissə çöl restoran adlanır. İstədiyiniz vaxt burada çıxıb yemək yeyə bilərsiniz və digərlərini də detallı göstərəcəyəm. Orası lobi barın çöl hissəsidir. Yəni siz 1-ci mərtəbədən lobidən girərkən restoranı var və gecə saat 2-yə kimi fəaliyyətdədir. İçi də çox gözəldir istirahətə ödədiyiniz pulda əsas olaraq alkoqolli və alkoqolsuz içkilər də bura daxildir. İndi isə otelin girişini göstərəcəm. Toplamda 5 mərtəbədən ibarətdir və aşağı mərtəbədə də siz çölə çıxa bilərsiniz, yəni dənizə və basena. Mənfi 1-ci mərtəbə, yəni restoran hissəsində isə belə bir hovuzdur, uşaqlar üçün bağçası, gözəllik salonu da yerləşir. Bundan əlavə saunalarını və hamamlarını göstərmək istəyirəm. Girişi bu şəkildədir girdikdən sonra sağ tərəfdə idman zalı var. Bəzi aparatları işlədirdim, amma bəziləri işləmirdi. Daha yaxşı məncə bu qiymətə ola bilərdi. Bu şəkildə koridor davam eləyir. Daha sonra isə digər otaxlara, masaj otaqlarına doğru yollar gedir. Türk hamamı, saunası mövcuddur. Digər otaqlarını mən gəzmədim. Daha doğrusu, gəzmə ehtiyacı duymadım. Oteldə yetərlicə vaxt keçirirdim. Burası Türk hamamıdır. Çox əla istirahət etmək üçün yerdir. İnsan bütün sinir stresini atır. Arxa fonda daim sizi sakitləşdirici mahnalardan istifadə edirlər, relaks mahnalardır. Çox gözəl və incə düşünülmüş şəkildə işlənibdir. İndi isə isə spasını göstərəcəm. Çox qaranlıq olduğundan dolayı bir şey görünməsi də çox səliqəli və təmizdir. Bu arada təmizliyə çox diqqət yetirirlər. Və burada sizin üçün çıxışımı çəkirəm. Çox möhtəşəm yerdir, yəni Mən videonu yeməyin bitəcəyi saatda çəkdiyimə görə yeməklər az görünə bilərsə, bağlam, amma çox doluduluq bura içəri restorandır. Normalda burada çox adam oturmur, amma yer az olarsa otururlar. Gördüyünüz bütün yeməklərin hamısı limitsiz sayda olur və limitsiz şəkildə götürə bilərsiniz istədiyiniz hər yeməkdən. Növ olaraqdan çox növləri var. Zaten salat olaraqdan, yemək olaraqdan, isti yemək olaraqdan ayrı-ayrı hissələrə bölünür və hər gün yemək verilir. Hər gün fərqli-fərqli yeməklər verilir. Bu gün orta yeməyi də sizin üçün çəkdim. Amma bundan əlavə çöldə də yeməklər verirlər. Ə, sadəcə bütün yeməkləri göstərmək üçün hamısını sıra ilə isə çəkmək istədim. Çöldəki yeməklərin də hamısını videoya çəkmişəm. Eyni zamanda salatlar, məzələr və ə, ə, əlavə olaraq Şirniyyatlarda mövcuddur, çox ləzzətlidir. Soslarına da həssiz üstünlük verirlər. İstədiyik kimi insanlar öz yeməklərinə əlavə eləyə bilərlər. Heç bir qiymətdən çəkinməyiblər. İstənilən yeməklər, meyvələr və şirniyyatlarda mövcuddur. Bu da şirniyat hissəsi. Gördüyünüz kimi çox artıq götürülüb, amma normalı bura dolu-dolu olur. Yeməyə son 10-15 dəqiqə qalmış gəldiyim üçün mən videosunu tam şəkildə çəkə bilmədim. Ümum çox az qalmışdı. Gördünüz kimi hər şey yeyilib, boşalır. Ə, amma yenidən bu isəni çəkib siz göstərəcəm. Daha sonra isə sizə hovuzu ətraflı şəkildə göstərim. Bu balacaların olduğu hovuza doğru gedən yoldur. Yuxarıdan çəkdiyim görüntü sağ tərəfdə gördüyünüz restoranın həyətidir. Və yax ki restoran çıxış hissəsi. Bura böyüklər üçün olan hovuzdur. Və yuxarıda gördünüz kimi sürüşkənləri var insanlar rahat şəkildə əylənir. Müxtəlif saatlarda da su gimnastikası tipli, maraqlı oyunlar keçirilir. Gününüz sıxıcı keçmir, çox maraqlıdır və sizə çöl yeməklərini göstərmək istədim. Bu şəkildə bunlar da az qalsa da çöldə ə, fast food tipli yeməkləri də özünüzə hazırlaya bilərsiniz. Limitsizdir, istədiyiniz qədər götürə bilərsiniz. Fərqli salatları, turşuları var. Burada Azərbaycanlılar animatoru idi və burada müxtəlif saatlarda müxtəlif oyunlar təşkil edirlər, sağ tərəfdə voleybol, sol tərəfdə futbol. Bu dənizə düşən hissədir. Dənizləri çox-çox təmizdir, suları çox təmizdir və təmizliyə həqiqətən diqqət edilir. Qısaca yedikləri heç bir şey yerə atmırlar. Sahil daşlı idi, amma mən daha çox qumulu sahilə üstünlük verirəm. Bu da yetərli dərəcədə idi. Sol tərəfdə axşamlar diskoteka olur, uşaqlar və böyüklər üçün maraqlı, əyləncəli və bu yol da qəşəngliyi dərəcədə çox sevirdim. Otel içində əyləncələr elə də çox deyil, sizə digər yeməkləri də göstərmək istəyirəm. Hal-hazırda göstərdiyim restoranın çöl hissəsində olan axşam yeməyi idi. Yenidə gecikdiyim üçün yeyə də çox şey çəkə bilmədim, amma bildiyiniz menyuda heç bir gün eyni yeməklər təkrar təkrarlanmır. Sadəcə çöldəki fast food tipli şeylər günorta saat 12-dən etibarən çöldə olur. Başqa bir yer də var idi, çöl hissədə, onların dində gözləmə, bizim dildə qutab bişirilən yer, dənizkənarı və ə, videoda gördüyünüz hər şeyindaddı. Demək olar ki, çox ləzzətli idi. Sadəcə olaraq mən düşünürəm ki, şirniyyatları daha gözəl bişirirlər başqa yerlərdə, amma burada elə gözəl değildi. Fərqli olaraq görünür, insan cəlb eləyir görüntü olaraq, amma ki, ə, dad olaraq daha mükəmməl ola bilərdilər. Sanki tam pişməmiş miydi kimi belə bir şey idi. Amma ki, hər şeydən bol bol idi. Axşam yeməyində həm içəri restoran, həm də çöl restoranında yeməklər olur, hər ikisi fərqli olur. Səhər yeməyi səhər saat 7-dən 11 aralığındadır. Saat 12-də digər restorana gedib çöldən fast food tipli şeylər ala bilərsiz. Günorta yeməyindəm deyə olarkı biz dəniz kənarında fast food tipli şeylər yeydik və ya hovuz kənarında. Daha sonra isə günorta yeməyində saat 1-in yarısı yaxınlaşırsız restorana, çöl və ya içəri restorana fərq eləmir. Yeməklər yeyə bilərsiniz. İndi göstərdiyim biz də səhər yeməyidir. Səhər yeməklərində çeşidlər çox boldu. Sadəcə olaraq dadları demək olar ki, qalba salanın, sosiskaların dadları bir-birinə çox bənzəyirdi və pendirləri hədsiz dərəcədə çox ləzzətli idi. O qədər eyni görsəlməyinə baxmayaraqdan dadları hamısı fərqli-fərqlidir. Müxtəlif çünukelalar, meyvə şirələri, ballar və müxtəlif cür, Nesquik növlərindən tutmuş hər bir şey var idi. Təbii ki, simkiləriniz mənim üçün çox əhəmilidir. 7200 manata 4 nəfərin gediş-gəliş bileti daxil, 10 gün orada oteldə qalmaq, səhər gün ortaq axşam limitsiz yeməyi daxil qiymət budur. Məncə bu otellə görə daha yaxşısını tapa bilərdiniz, amma otelin içindəki servislə qiymətlərə görə Çox ideal idi, hər şey çox təzə və gündəlik yeni-yeni bişirilib gətirilirdi. Bu cəhətdən çox sevdim.